Və bu sübutdur ki, həqiqətən Quran-ı Kərimdə Uca Allah tərəfindən nazil olmuşdur və Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm həqiqətən də Allah tərəfindən göndərilmiş bir Peyğəmbərdir və Quran haqqdır. Digər mövzumuz təkamül nəzəriyyəsi idi. Təkamül nəzəriyyəsi yəqin ki, şəkil birə baxaq, hamımızın uşaqlıqdan gördüyümüz bir şəkildə, buna oxşar şəkillər ki var, onu həmişə qeyd edirlər. Seven Stages of Human Evolution yazılıb orada, insan təkamülünün 7 mərhələsi. Yaxında mənim qarşıma bir video çıxdı, gördüm ki, 2 nəfər ateist danışır. Həmişə belədir, istəyir misal Azərbaycan ateistləri, istər ərəb, istər inci, fərqi yoxdur, hamısı çox özlərinə arxayın danışırlar və elə danışırlar ki, elə bil ki, elm bunlardadır və hər şeyi kəşf edirlər. Onlar danışırlar ki, bəli, elm dəqiq olaraq sübut eləyib ki, həqiqətən də insan meymuna yaranıb və s. orada şəkillər göstərirlər və bunu sübutlar edirlər. Gəlin görə həqiqətən də elm bunu doğrudan kəşf eləyib, buna baxaq zəhmət olmasa, şəkil 2-yə baxaq zəhmət olmasa, şəkil 2. Görək bu barədə həqiqətən də bu elm dəqiq elmdirmi, yoxsa yalan elmdir, təxmindir, fərziyyədir, onu biləcək. Həmin bu şəxs İsveç alimin Svante Pääbo 2022-ci ildə Nobel mükafatı almışdır. Bu həmin şəxs. Üçüncü şəklə baxaq zəhmət olmasa, görək o nə deyir. Üçüncü şəklə baxaq. Həmin bu alim nə deyir? Bəli. Bu səhifədə həmin alim, bütün bu səhifələr hamısı dünyanın ən məşhur elmi saytlarıdır. İndi adlarını çəkməm bir-bir, əvvəl çəkirdim, vaxt gedir. Dünyanın ən məşhur saytlarıdır, elmi araşdırmalar, universitetlər və s. Bu alim paleontologiya elminin ciddi sübutlara söykənməyən bir elm olduğunu qeyd edir və deyir ki, paleontoloqlar fərziyyələrini yalnız qışqırmaqla və s. sübut edə bilərlər. Bu özü deyir ki, irad gətirir ki, həmin paleontoloqlar, araşdıranlar, arxeoloqlar, yerdə qalıqlar, kəllə sümüyü, meymun və s. bu söhbətini araşdıranlar hamısı öz sübutlarını qışqırmaqla sübut edə bilərlər. Qışqırmanın içində sözsüz ki, orada maddiyyat da var, dövlətlərin gücü var, indi orada danışacağım ki, bu dəqiq qərbidə sübutlar eləyirlər ki, çalışırlar ki, desinlər ki, kainat insanların əsli meymuna yaranıb və onu danışaraq nəyə görə istəyirlər. Həmçinin deyir ki, paleontoloqların sayı dünyada əhəmiyyətli fosillərin sayından daha çoxdur. Həmin fosillər həmin o tapın qalıqlardır, yerdə insanın kəllə və bədəni sümüyü və s. meymunun, canlıların, onlara fosil deyilir həmçinin. O deyir ki, onların yer üzündə deyir, paleontoloqların sayı tapıntıların sayından çoxdur. Yəni, lağ edir ki, bu nə qədər araşdırmaçılar var ki, yerdə misalsın 1000 dənə sümüyü tapılsa 10.000 dənə araşdırmaçılar var, misalsın belə deyir. İndi keçək meymundan insana keçid mövzusuna keçək. Çünki insan meymuna yarandığı iddia edənlər deyirlər ki, həmin o mərhələ ilə keçir insan meymun idi, sonra keçdi insan oldu. Gəlin görə bunun sübutu varmı? Deməli meymundursa... Meymundursa onda meymun qalmamalıdır, hamısı dəyişib insan olmalı. Bəli, gözəl həqiqətən. Həm bunu gözəl qeyd edildi həqiqətən. Həmçində Zahir bəy, keçən o meymun hanı o keçid? O keçid ki var, güya qalıntılar tapılırlar, fosillərini tapılırlar, axtarırlar. Gəlin görə o keçidlər tapılıb yoxsa yox. Keçid olmayandan sonra necə sübut edə bilərlər ki, insan idi, meymun idi. İnsana bənzər meymun oldu, primatda, sonra keçdi oldu insan. O keçidi indi güya axtarır alimlər. Deməli, 30 ildə bir kəlləni meymunla insan arasında keçid adlandırırdılar, lakin bu da yalan çıxdı. 4-cü şəklə baxaq zəhmət olmasa, 4-cü şəkil. Məşhur The Guardian saytı deyir, İngiltərənin məşhur saytıdır. Alman aliminin saxtakarlığı ifşa olunduğu üçün müasir insanın tarixi açılır. Başlıqda qeyd edilir orada. Məşhur antropoloq əsas kəşflərin tarixini saxtalaşdırdı. Həmin bu deyirlər, dəqiqdir, sübut eləyib elm, bəli, insan meymuna yaranıb. Görək həmin alimlər saxtakarlığına baxağın, The Guardian saytı öz deyir. Hamburg yaxınlığındakı torf bataqlığında tapılan kəllə parçasının 36 min ildən çox yaşı var idi və bu, müasir insanlarla neandertallar arasında həyatı itkin halqa idi. Güya demişlər ki, hə, bunu tapmışıq, budur, tapdıq, sübutumuz var. İnsandan meymuna keçid tapmışıq, 36 min yaşı var, budur. Həmin alim indi görək nə saxtakarlıq eləyib. The Guardian saytı özü deyir. Bununla belə professorun 30 illik akademik karyerası onun bu və bir çox digər daş dövrü qalıqlarının tarixlərinin sistemli şəkildə saxtalaşdırdığı aşkarlandıqdan sonra indi biabırçılıqla başa çatıb. Həmin yerdə yenə davam edir ki, mütəxəssislərin fikrincə onun fırıldaqları insanın inkişaf tarixinin bütöv bir hissəsinin yenidən yazılmalı olacağı anlamına gələ bilər. Yenidən yazılmalı. Antropologiya 40 min 10 min il əvvəl müasir insan şəklini tamamilə yenidən nəzərdən keçirilməli olacaq. Deməli, Zahir bəy, bu alim, indi yenə qeyd edəcəm, tamamlayacağım indi, həmin sayt deyir, professorun digər sensasiyalı tapıntılarından biri olan Bischoff Speyer qadını, ki qadını tapmışdı, iddia etdiyi kimi 21.300 il əvvəl deyil, eramızdan əvvəl 1300 ildə yaşamış. Həmçinin Paderborn Sandi adamı eramızdan əvvəl o iddia eləmişdi, həmin bu Alman alimi güya. 27.400 il tarixi demişdi, yalan demişdi.
Amma cəmi onun deyir 1750-ci ildə vəfat edib. 1750-ci ildə neçə yüz il yaşı var və Alladu demişdi ki, bunun 21300 yaşı var. İnsanları aldatmışdı. Deməli Zahir bəy, bununla sübut eləmək istəyirdi ki, mən tapmışam keçid heyvanını meymundan insana və The Guardian və bütün dünya alimləri sübut elədi ki, bu alim yalançı idi. Mən burada qeyd eləməmişəm, onun necə yalançı olduğunu bildilər. Həmin alim Alman alimi çox böyük alim idi. 30 ildə bunun tapdığı üzərində elm qurulmuşdu, bu həmin bu elm meymun söhbəti. O həmin qalıqları özü düzəltmişdi yalandan. Satanda Amerikaya satmaq istəyəndə neçə yüz minlərlə baha satanda onu araşdırma getdi və almanlar bunu bildilər ki, və həmin cinayətə sövq olundu və işdən də qovuldu ki, yalan edirdi. Yəni 30 il 1970-ci illərdən günə yaxına qədər bu alimin tapdığı üzərində güya elm sübut gətirmiş. Şəkil 5-ə baxaq zəhmət olmasa. Bir Zahir bəy, Sami bəy deyin iftar vaxtı girir. Tamaşaçımız. Biz məcburuq danışaq ya yoxdur. Deyirsə də Allah qəbul etsin, iftar açsınlar. Gələ sonra baxarlar inşallah. Şəkil 5-ə baxaq zəhmət olmasa. Həmin o Almaniyalı saxtakar professor burada qeyd olunur. Baxın, həmin alim budur. Həmin alim budur. Bəli, budur. Bu insanın meymundan Güya sübut eləmişdik, sümük tapmışam deyirdi, 36 min yaşı var, 30 il insanlar, alimlər, dünya bütün alimlər bunun dedikləri üzərində qurulmuşlar, elm qurmuşlar, güya fərziyyə ki, bəli, insan meymundan yaranıb, həmin keçid meymun tapmışıq, primat və s. Professor Rainer Protsch bunun adıdır, von Zieten, bu şəxsdir. Yığıb doldurub otağına baxın orada, arxada sümüklər yığıb doldurub ora, göstərir ki, güya bunları mən tapmışam. Və bunun kimi başqa yalancılar çox olmuşdur. Digərini qeyd edeyim. Həmin şəkil 6-ya baxaq zəhmət olmasa, The Guardian həmin məqaləsində davam edərək deyir. Bunu başqa saxtakarlar göstərir. Filtadion, bütün elmi saxtakarların ən bədnam hadisəsi 1912-ci ildə Sussex cınqıl çuxurunda aşkar edilmişdir. İnsana bənzər nəhəng beyin qabığı və meymuna bənzər çənəsi ilə Piltdown adamı fosili onu kəşf edən hüquqşünas və həvəskar arxeoloq Charles Dawsonun şərəfinə Eontropus Dawsonu adını aldı. Buna hələ ad verdilər ki, belə bir kərə tapmış, bunun adı budur. 40 il ərzində Piltdown adamı insanlar və onların primat əcdadları arasında itkin halqa kimi elan edildi. Lakin 1953-cü ildə alimlər bunun saxta olduğu qənaətinə gəliblər. Radiokarbon analizi insan kəlləsinin cəmi 600, çənə sümüyü isə orangutanın olduğunu göstərdi. Piltdownda tapılan bütün qalıq parçaları, o cümlədən tarixdən əvvəlki kriket yarasaları əkilmişdi. Həmçinin orada bildirir ki, şeytanın arxeoloqu, həmin sayt deyir, Yapon arxeoloqu Shinichi Fujimura tarixdə əvvəlki əsərlər aşkar etməklə o qədər məhsuldar idi ki, Tanrının əlləri ləqəbini qazandı. Tədqiqatçı bu, onun daş dövrünə aid tapıntıları beynəlxalq ictimaiyyətin diqqətini çəkib və dərslikləri yenidən yazıb. 2000-ci ilin noyabrında bir qəzet Fujimuranın sonradan qazdığı və əsas tapıntılar kimi elan etdiyi çuxurlar, qazan və obyektlərin bastıran şəkillərini çap edəndə sehir pozuldu. Yəni onların dedikləri bu sehir var, insan necə yaranır və s. pozuldu. Mən şeytan tərəfindən azdırıldım, özü deyir. Sübut elədilər, yalancısan. Deyir ki, mən şeytan tərəfindən azdırıldım. Etdiklərimə görə necə üzr istəyə biləcəyimi bilmirəm, dedi. Həmən bu alim. Bəli, bu da həmin bunun 40 il bunun tapdığı üzərində fərziyyə qurulmuşdu, insan meymunu yaranıb, yalan olduq, çıxdı Yapon alimi. Meymunla insan arasında digər bir keçid. Şəkil 7-yə baxaq zəhmət olmasa. Həmçinin bu ateistlər və yaxud da meymundan yaranmaq söhbətini iddia edənlər, Darwin nəzəriyyəsi və s. təkamül nəzəriyyəsi, Nebraska adamı, baxın orada yazılıb Nebraska adamı, dişə baxın şəkildə diş var. Şimali Amerikanın ilk yüksək primatı kimi elan edilmişdi. O ilk dəfə 1922-ci ildə Henry Fairfield tərəfindən 1917-ci ildə Nebraskada fermaçı və geoloq Harold Cook tərəfindən tapılan diş əsasında təsvir edilmişdir. Təsəvvür edin, bir dənə dişin üzərində bütün o nəsli, insan, ayaq, bədən, həyat yoldaşı, ailəsi, hamısı bir diş üzərində şəkil çəkiblər ki, buyurun, baxın, tapmışıq, sübut eləmişik, insan meymuna yaranıb, görə indi o dişi nədir, ona baxardı. Bu diş nə insan, nə də meymun dişi deyil. Nəsil kəsilmiş çöl donuzuna bənzər bir heyvan dişidir. Heyvan dişi idi, demişlər, insan dişidir və tapmışıq. Orijinal təsnifatın səhv olduğu ortaya çıxdığı üçün bu iddia 1927-ci ildə geri götürülmüşdür. Baxın Zahir bəy, həmin dediyimiz kimi orada dişdir. Dişin üzərində dedilər ki, bəli, insan primat budur, insandan meymuna keçən, adı Nebraska, mən qoymuşlar adını, Nebraska insanı. Şəkil 8-ə baxa zəhmət olmasa. Şəkil 8-də donuz olduğu ortaya çıxan insan-meymun əlaqəsi. Həmin burada deyilir. Burada yuxarıda qeyd etdiyini təsdiqlənir, yəni bunu qeyd eləmişəm, oxumaq istəmirəm. Bu da məşhur elmi alimlərin saytıdır ki, və sübut edirlər ki, həqiqətən o diş sonunda sübut olur ki, çöl donuzu imiş
Biz də elə bilirdik ki, bu həmin o insana keçid olan heyvandır. Bu sayt iddia edir ki, tapılan fosilin 300 min yaşı var həmin bu saytda. Bu tapıntı ilə iddia etdilər ki, meymundan dönmüş ilk insan 300 min öncə yaşamışdır. 300 min il öncə. Lakin aydın olur ki, xeyr, yeni tapıntı bunu təklif edir. Bundan öncə də bizə oxşayan insan yaşamışdır. Və indi gəlir şəkil 10-a baxa zəhmət olmasa, şəkil 10. Sübut elədilər ki, insanlar tapılır. Məsələn, deyirlər ki, 300 min yaşı var bu meymunun, deməli insan bundan çevrilib insan olub. Sonra tapırlar ki, xeyr, 300 mindən çox var, 700 min insan yaşayıb. Deməli, necə ola bilər, biz deyirik bundan çevrilib, ondan qabaq insan yaşayıb, həqiqi insan. Belə. Şəkil 10-a baxırıq. Baxın, bu sayt deyir ki, 1995-ci ildə İspaniyada tapılan meymun deyil, həqiqi insan qalığıdır və onun 780 mindən çox yaşı var. Baxın orada. Şəkil 11-ə baxaraq zəhmət olmasa, şəkil 11-də. Bu kəlləni tapan Van Arsuaga təəccüblənərək deyir. 800 min yaşı olan bu tapılmış üz bizim üzə oxşadığı üçün biz gərək insan təkamülünə yenidən baxaq. Yəni deyirlər ki, misal üçün 300 min il bundan qabaq, 70 il bundan qabaq, 30 min il bundan qabaq biz primat tapmışıq, insana bənzəyir, deməli keçid budur, meymundan insana. Sonra bu alim özü deyir ki, orada, həmin o tapan alim özü deyir. Deyir ki, xeyr, biz 800 min yaşı olan insan tapmışıq. Deməli, həmin o nəzəriyyə hamısı yenidən baxmalı, səhvdir. Şəkil 12-yə baxaq zəhmət olmasa. Keniyanın şimalında 3 milyon 500 min illik hominid, kəllə və digər fosil qalıqlarının tapılması insan nəsil şəcərəsinin kökündən silkələyir. Burada həmçinin qeyd olunub bu saytda. Şəkil 13-ə baxaq zəhmət olmasa. Antropolog Bernard Wood deyir. Şəkil 13. Bəli, bu şəxsdir. 1963-cü ildə tibb fakültəsinə gedəndə insanın təkamülü pilləkən kimi görünürdü. Bu özü deyir ki, mən təzə universitetdə başlayanda oxuyanda elə bildim ki, pilləkən kimində düzbədüz hər şey sübut olunub, insan nədən yaranan meymuna sübut var. Özü deyir. İndi insanın təkamülü bir kol kimi görünür. Yəni çox şaxəli, sübutsuz, qarışıq bir şey deyir. Onların bir-biri ilə necə əlaqə olduğu və hansının insan əcdadı olduğu hələ də mübahisəlidir. Bu alim özü, bu işlə məşğul olan alim özü deyir ki, hansının insan əcdadı və s. olduğu özü mübahisəlidir. Şəkil 14-ə baxaq zəhmət olmasa, az qalıb. Həmçinin Nature jurnalı burada Tanzaniyanın Olduvai bölgəsində 1 milyon 84 min yaşı olan müasir insana bənzər ən qədim əl sümüyü tapıldığını qeyd edir. Bayaqdan biz 300 min, 30 min və s. sübutlar girdilər ki, biz tapmışıq meymunun insana keçidi və burada baxın 1 milyon 884 min yaşı olan insanın əl sümüyü tapılıb. Yəni meymun misal 30 min il qabaq tapılıb deyil, insana keçid. Bu insan təmiz insandır, 1 milyon il qabaq tapılıb. Şəkil 15-ə də baxaq son olaraq. Şəkil 15-də isə baxın burada qeyd olunur ki, bir ovuc son kəşflər antropoloqların insanların haradan və nə vaxt gəldiyinə dair təsəvvürlərini alt-üst etdi. Həmçinin həmin məqalədə nə deyilir? Bütün bu kəşflər insanın mənşəyi hekayəsi ilə bağlı əvvəlki fikirlərimizin çoxunun, yəni kim olduğumuz və haradan gəldiyimizin səhv olduğunu göstərir. Şəkil 16-ya baxaq zəhmət olmasa. Lucy adı çox məşhurdur bu ateistlərdə, insanın meymuna yarandığı deyənlərdə. Fransanın məşhur elm və həyat jurnalı, baxın burada, 1999-cu ildə həmin bu jurnal çap olub. Adieu Lucy, əlvida Lucy deyilir, adlı məqalə yayaraq aşağıda yazır. Nəsil şəcərəmizi sarsıdan kəşflər. Deməli, ona deyirlər ki, Lucy tapmışıq, sübutumuz budur, son sübut. Dünya alimləri deyirlər ki, antropoloqlar, biz Lucy'dən yaranmışıq. Və Fransa jurnalı dedi ki, əlvida Lucy. Həmin o jurnalda həqiqətən də bu Lucy'nin insana keçid meymunu deyil, elə meymunun özü olduğunu demişdir, həmin jurnal deyir. Həmçinin Lucy üzərində araşdırma aparan digər böyük alimlər də Lucy'nin insan əcdadı deyil, əsl meymun olduğunu demişdirlər. Bundan əlavə digər adlar var ki, Homo habilis, bacarıqlı insan, Homo erectus, Neandertal və s. adlar var ki, bunlar hamısı güya insana keçid dövrüdür, meymunlar, lakin hamısı təksib olunur və buyurun, dəqiq elmdir, sübut olunub ki, insan meymundan yaranıb deyənlərin, hələ mən qısa dedim, yüzlərlə, minlərlə sübutlar gətirərdim, hələ burada 15-16 sübut idi, tələsdim ki, gecikirik, həmçinin iftar vaxtıdır, budur. Yaxşı, bəs, bitirdiniz siz? Yəni, Zahir bəy, bəli, bitirdim bunu. Yaxşı, bəs, bu qədər sübutlar elədiniz, bəs nədən alimlər bu təkamülü bu qədər müdafiə edirlər? Bunu müdafiə etməyə səbəbli çox səbəblər var. Bir də odur ki, dinlər, xüsusən məsələn Quran-ı Kərim, Allah Taala bilir ki, yer üzünü yaradıb, kainat yaradıb, insanlar yaradıb, bütün səmanı kainat yaradıb. Bunun başlanğıcı var. Amma meymuna olduğunu yaranmışlıq sübut eləmək istəsələr, eləyə bilsələr, hələ eləyə də bilmirlər. O deməkdir ki, xeyr, yaradan Allah yoxdur. Öz-özünə yaranıb, təsadüfən olaraq meymun idi, yavaş-yavaş təkamüllə çevrildi oldu insan.
və yaxud da ki, zürafə dillə balaca boyun qoyurlar, balaca boynu var idi, yavaş-yavaş uzandı, boynu uzandı. Bu belə də mən üzr istəyirəm. Lap deyək ki, çevrilibsə artıq o nəsil olmalıdır, o dayanmalıdır da, elə deyil. Bəli, çox gözəl. Yaxşı, necə olur? Meymun da var, insan da var. Onda deməli bu artıq onu göstərir ki, heç bir çevrilmədən həqiqətən çox gözəldir və biz də sübutlar elədik ki, çevrilən o meymun, o çevrilən yer, primat, insana bənzər olan hanı bəs yoxdur belə. Qaldı ki, Zahir bəy bunu bir də nəyə görə müdafiə edirlər? Bəziləri heç inanmır müdafiə edir. Nəyə görə? Çünki mən videolar, böyük alimlərin, Qərb, Amerika, ABŞ, Avropa alimlərinin sübut videoları var açıqlarında danışırlar ki, hətta adicə nə dediklərinə görə işdən qovururlar. Bunlara milyonlarla pul ayrılır, araşdırma eləmək üçün. Bu sözə görə işdən qovururlar, araşdırma pulları kəsilir, maaş vermirlər, qovururlar, əllərindən titullarını alırlar. Bəzi alimlər deyib ki, ağıllı dizayn sözü işlədib deyə, kainat ağıllı dizaynla qurulub. Bunu deməni onu qovurdular işdən. Özü danışır, alimdir. Nəyə görə? Çünki ağıllı dizayn deməni Allaha işarə var orada. Bu kainat öz-özünə yaranmayıb, ağıl, elm tərəfindən yaranıb, ona görə. Nə qədər böyük alimlər var, çox həddindən artıq. Onlar hamısı bunu müdafiə edirlər. Müdafiə eləməyəni, hətta bir xüsusi sayt var, imkan olsa gəlin göstərərdik. Xüsusi saytda minlərlə alim, Harvardın, bütün dünyanın ən böyük alimləri deyirlər ki, biz sübut edirik ki, insan meymundan yaranmayıb, kainatı yaradan var və s. Hamısı işdən qovulurlar. Ona görə məcburlar ki, belə şeylər məşğul olsunlar. Yəni sizin sualınız. Deməli, həmişə mənə bir